Aleyküm hardayam, masazırdayam. Bir dənə Əliyağa Bayda heykəlinə yaxın. 569-un yoluna, 569-un yoluna 100 metr məsafədə. Ev adamla danışır. Həqiqətən gözəl proyektdir. Evdən tanış olaq, qiyməti də çox əladır. Yəni bir-iki gündə bu qiymətə ev tapmaq çox çətindir. Çünki ev çox səliqəlidir. Qoşar, daşdır, kom xətləri atılıb, yeri çox gözəl yerdir. Bir addımlığındadır yəni hər şey. Məktəb, bağça, poliklinika, yəni yaxınında hər şey var. Burada da bir dənə yataq otağıdır. Özləri görürsünüzlər, hamısı yaxşıdır. Pəncərələrin qabağından yəni zabor tutmur, boşdur, gün işıq evin içərisinə düşür. Adam evə girir, ürəyi açılır. Açıq boylardan istifadə olunub. Yəni, qiymət əladır, evin özü hamısından yaxşıdır. Yəni, bir-iki gündə bu qiymətə ev çətin tapılır. Burada da hamam sanacaqda aksesuarlar hamısı qoyulub veriləcək. Yəni də bura mətbəxlidir. Zal studiya eləyib, otaq kimi də istifadə edə bilərsən. Lap 4 otaq kimi də istifadə edə bilərsən. Yəni, qiyməti 37.500 manatadır. Yəni, real puldan gəlsin, bilmirəm, nəticə 100 keçər, 500 keçər, 200 keçər, yalan deyərəm. Özünüz sizdən danışarsınız, mənə lazımdır ki, siz alın ki, mən də xeyir qazana bilim. Yəni, burada da paltar asmalıq, oturmalıq həyəti var, normal həyətdir. Yəni, ev səliqəlidir, üstü paketdir, əsas odur, qoşa, daşdır, məhlə, gözəl məhlədir. Yəni, hal-hazırda iş gedir. Bax, qazın şotikine qədər qoyulub, həm də ki, bir addımlığındadır. Da yolu göstərmirəm.